Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Bildiyiniz kimi bugün mənim müftülüyümün 5 il dönəmi tamamlandı və Gürcüstan Müsəlmanlar İdarəsinin Şərqi Gürcüstan Müftülüyünün Ali Dini Şurasının qərarı ilə bugün təzədən yenidən müftü seçilməyə bizi layiq gördülər 5 il müddətində. Mən də bizə göstərmiş olduqları etimada görə bütün şuradakı qardaşlarıma və genel olaraq bütün imamlara və bizi dəstək verən hər kəsə öz təşəkkürümü bildirirəm və öz növbəmdə onu demək istəyirəm ki, inşallah bu önümüzdəki 5 il ərzində də dinimiz üçün, vətənimiz üçün, millətimiz üçün əl birliyi ilə çalışmaya yəni qeyrət edəcəyik inşallah. Bizə könül verən, bizə dəstək verən hər kəsə ayrıyətdən yenə təkrar təşəkkürümü bildirirəm. Sağ olun, var olun.